Ukrayna Ali Radası'nın milletvekilleri 2020. yılda Azerbaycan'ın elde ettiği Qələbə haqqında fikirlerini Real TV ile bölüştüler. Azerbaycan-Ukrayna parlamentleri arası dostluk grubunun sədr müavini Marian Zablotskinin fikrincə, Azerbaycan'ın kazandığı qələbə dünyanın global təhlükəsizliyi üçün vacibdir. Azerbaycan получил колоссальную победу, которой Azərbaycan çoxlarının inanmadığı möhtəşəm bir qələbə qazandı. Bu hərbi qələbə ilə yanaşı həm də diplomatik qələbə idi. Özünüz gördünüz ki, bir neçə ölkə müqavimət göstərirdilər. Onların arasında Fransa və Amerika Birləşmiş Ştatları da vardı. Lakin bunlara baxmayaraq cənab prezident İlham Əliyev hərbi kampaniyanı sona can apardı. Mənim fikrimcə Times və ya digər nəşrlərin elan etdiyi ilin adamı mükafatı bu il ona verilməlidir. İlham Əliyev bütün dünyada ilin adamıdır. Çünki o belə çətin ildə tarixi bir qələbə qazandı və bunu elə etdi ki, heç bir ölkə bu qələbəyə mane ola bilmədi. Bu, Azərbaycan xalqının böyük qələbəsidir. Mən sözün yaxşı mənasında Azərbaycana qibt edirəm. Bu qələbə dünyanın qlobal təhlükəsizliyi üçün də çox vacibdir. Azərbaycana, это также очень важно для глобальной безопасности мира. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan əskəri! Qarabağ! Avropa Şurası Parlament Assambleyasının vitse-prezidenti Aleksandr Mereşko'nun fikrincə isə Azərbaycanın beynəlxalq hüququ regionda bərqərar etməsi çox vacibdir. Азербайджан реализует свое право на самооборону, которое закреплено в уставе ООН. И речь идет о реализации четырех резолюций. Азербайджан БМТ-нин кэтнамесində yazılan özünü müdafiə hüququnu və БМТ Təhlükəsizlik Şurasının 4 kətnaməsini yerinə yetirir. Bu da o deməkdir ki, Azərbaycan irəli sürdüyü siyasət və öz ərazi bütövlüyünü qoruması tamamilə beynəlxalq hüquqi normalar çərçivəsindədir və bu da çox vacib amildir. Burada artıq mən deməliyəm ki, Azərbaycan sadəcə öz ərazi bütövlüyü uğrunda yox, regionda beynəlxalq hüququn bərqərar olması uğrunda mübarizə aparır. Kavregioni, это тоже важно. И это является примером для других государств, в том числе и для Украины. Bu da çox vacibdir və bu digər dövlətlərə, həmçinin Ukraynaya da nümunə ola bilər. Mən əminəm ki, Prezident İlham Əliyev çox düzgün, elmə əsaslanmış, savadlı addımlar atır. Mən hesab edirəm ki, o çox düzgün siyasət aparır. Azərbaycanın çox çətin geosiyasi bir regionda yerləşməsini nəzərə alaraq, bu çox incə, eyni zamanda çox qətiyyətli siyasətdir. Bu isə ondan xəbər verir ki, dövlətin başında çox böyük bir lider dayanıb və o yalnız ölkənin rifahı üçün çalışır. 2020-ci ildə əldə olunan həm hərbi, həm siyasi qələbə Prezident İlham Əliyevin bir siyasətçi kimi hansı yüksək səviyyədə olduğuna sübutdur. Году это как раз свидетельство вот того высокого уровня политика, на котором находится нынешний президент Азербайджана Ильхам Алиев. Ukraynalı millətvəkilləri Azərbaycan-Ukrayna münasibətlərinin 2021-ci ildə də sürətlə inkişaf etməsinə ümid edirlər.